2015-ci ildən bəri Sumqayıtda gerçəkləşən müasir infrastruktur layihələr həm sosial-iqtisadi, həm də ictimai-mədəni estetik mahiyyətinə görə effektiv xarakter daşıyır. Fərəhli haldır ki, görülən işlər intensiv şəkildə həyata keçirilir və bütün sahələri əhatə edir. Sürətlə abadlaşan, müasirləşən Sumqayıt şəhərində məhəllə və mikrorayonların yenidən qurulmasına xüsusi diqqət yetirilir. Şəhərdə uzun illərdən bəri yığılıb qalmış problemlərin həlli istiqamətində ciddi işlər görülür. Məhəllə daxili yollar asfaltlanır, dam örtüyü vurulur, zirzəmilər təmizlənir, yol kənarları abadlaşdırılır. Müasir tələblərə cavab verən abad məhəllələr yaradılır. Buna bariz nümunə olaraq şəhərin 6, 9, 10, 11, 13-cü mikrorayon ərazisini göstərmək olar. Sözü gedən mikrorayonlarda nümunəvi məhəllələr yaradılıb. Sakinlərin rahatlığını təmin etmək üçün oturacaqlar, oyun meydançaları quraşdırılıb. Yaşıllıqlar salınıb, ərazi asfaltlanıb. Son 2 ildə şəhərimizin o küçə və meydanları, xiyabanları günü-gündən gözəlləşir. Bu da səbəbsiz deyil. Hörmətli Prezidentimiz İlham Əliyev cənablarının şəhərimizə göstərdiyi xüsusi qayğı, ardığı və maliyyə vəsaiti buna imkan verir ki, şəhərimizdə böyük abadlıq və quruculuq işləri həyata keçirilsin. Həyətimizdə yaradılmış şəraitə görə biz ümumiyyətlə Sumqayıt İcra Hakimiyyətinə təşəkkür edirik. Çünki uşaqlar üçün yaxşı şərait yaradıblar, nəvələrimiz burada oynayır, uşaqlarımız burada oynayır. Sumqayıtda gedən abadlıq işləri bizim hörmətli Prezidentimiz İlham Əliyev cənablarının sərəncamı ilə bizim şəhərin icra başçısı Zakir Fərəcovun göstərişi ilə gedir. Hər yer abadlaşır. Uşaq meydançaları düzəlib, yerlər asfaltlanıb, evlərin fasadları hamısı abadlaşdırılıb. Bütün damların örtüləri örtülüb, padizlər, girişlər təmir olunub, təzə qapılar qoyulub, sakinlər üçün əyləncə yerləri düzəlibdir. Həm uşaqlar üçün, həm böyüklər üçün. 60 ildəndir çox Sumqayıtda yaşayıram. Bizim doğrudan da mikrorayonlarımız, şəhərimiz çox abadlaşdırıb, gözəlləşdirməyə başladı. Mikrorayonların asfaltlaşdırılması, tam əsas məsələ uşaq bağçalarının, körpələrin dam örtüklərinin örtülməsi, ümumi təhsil məktəblərinin dam örtüklərinin örtülməsi. Əli Quliyeva, Valid Kərimov, Dünya TV.